Ermənilərin şok planı. Qarabağda səngərlər qazırlar, silah almaq eşqinə düşüblər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yaza. Azərbaycan ordusunun son əməliyyatından sonra qorxuya düşən Qarabağdakı separatçılar alternativ yollar axtarmağa başlayıblar. Alpaz xəbər verir ki, Rus sülh məramlılarının dişsizliyini görən separatçılar onlardan narazı qaldıqlarını nümayişkərənə şəkildə deyil, dolayı şəkildə dilə gətirməyə belə başlayıblar. Erməni mediası bununla bağlı yazır ki, separatçılar artıq Rus sülh məramlılarını elə də çox etibar etmirlər. Həmin məlumata görə Fəruh kəndinin işğaldan azad edilməsindən sonra Qarabağdakı terrorçularda bu inamsızlıq daha da artıb. Həmin hadisələr zamanı Xankəndidəki ermənilər Azərbaycan ordusunun daha da irəliləyəcəyini, Rus sülh məramlılarının isə onlara heç bir müqavimət göstərmədiyini gördükdən sonra öz hərbçilərini qabağa vermək məcburiyyətində qaldılar. Məhz bu taktikadan sonra Azərbaycan ordusu irəliləməni dayandırdı. Bunun ardından isə qəzet yazır ki, Qarabağdakı erməni separatçıları bölgədə qalmağın və Azərbaycan ordusuna qarşı çıxmağın yeganə yolu kimi müdafiə ordusunu gücləndirməkdə görüblər. Hazırda Harut Yunyanın komandası yeni silahların alınması, silahlı birləşmələrin komplektləşdirilməsi və onların hərbi texniki cəhətdən təchizatını yeniləmək üçün konkret addımlar atmaq barədə qərar veriblər. Belə ki, bu məqsədlə bir sıra layihələrə ayrılmış pulları dayandıraraq həmin vəsaiti silahların alınmasına yönəltməyə hazırlaşırlar. Qeyd edək ki, bu separatçıların yeganə təşəbbüsü və cəhdi deyil, düşmən başqa bir taktikadan istifadə edərək mümkün müharibə zamanı daha az itki verməyin yollarını da axtarmağa başlayıb. Hərbi jurnalist Elgün Gəncimsoy bununla bağlı yazır ki, aprel döyüşləri zamanı Azərbaycan ordusunun tətbiq etdiyi bütün silah və hücum taktikasından düşmən çox ciddi dərs götürüb önləyici istehkam işləri gördü. Bunu bütün hərbçi dostlar təsdiqləyə bilər. Gecə gündüz durmadan qazıb bərkitdilər. Bundan sonra vəziyyətin gərginləşdiyini görüb Tovuzda təxribata əl atdılar. Bu silahlı toqquşmada xeyli sayda şəhid verdi. Ancaq düşmənin kəşfiyyat xarakterli döyüşündə onlara heç bir kart verilmədi. Bu da vətən müharibəsində ciddi nailiyyətlərlə nəticələndi. İndi isə düşmən vətən müharibəsindəki döyüş taktikamızdan və tətbiq edilən silahlardan nəticə çıxarıb. Qurduqları müdafiə xəttində səngərləri tək-tək qazırlar. Yəni, hər terrorçu üçün cəmi bir quyu qazırlar məqsədləri Bayraktarın və Harupun atəşi zamanı kütləvi itkinin azaldılmasıdır. Bunların fəaliyyətindən belə çıxır ki, yenə döyüşmək istəyirlər. Qeyd edək ki, separatçıların Ruslardan incik düşməsi, yeni silahlar almaq barədə xulyalara qapılmaları qeyri-adi bir şey deyil. Onların bir nəfərlik səngərlər qazmaları da əhəmiyyətsiz işdir. Çünki Azərbaycan ordusu nəyi nə zaman və necə edəcəyini yaxşı bilir. Onlar tək nəfərlik səngər qazsalar belə ordumuzun cəngavərləri onları elə tək-tək məhv edəcək. Qaldı kənardan silah gətirmək və hansı ordu quruculuğunu həyata keçirməyə bunu yuxularında da görə bilməzlər. Ona görə ki, Azərbaycan Qarabağı daşınan hər nə varsa hamısı haqqında müfəssəl məlumata malikdir. Hətta buna cəhd etsələr belə Laçın dəhlizində onların məhv edilməsi elə də çətin məsələ deyil.